Çünki öyrədilir. Nəzakət öyrətmək olmaz. Gətirdiyi övrədə nifrət eləyir. Amma onun balasını başa sığarlayır. Məsmənənə başqa temadır. Məsmənənənin oğlu gəlib, Yaşar bəy. ATV-nin qabağında bilirsiniz nə deyib? Məsmən xanımın oğlu, o 5 uşaqdan biri, Yaşar, hansı ki evindən qovan. Hə, deməli, gəlib ATV-nin qabağında nə desə, deyir, mən zaruri məhkəməyə verirəm. Niyə? Məsmən xanıma məsmə deyibdir. Ana deyə müraciət eləməyib. Bizim kətdə belə şey yoxdur. Yəni, sizin kətdə ananı çöllərə salmaq, sizin kətdə deməyək, sizin evdə. O hansı, daşın üstündə yatan, daşın üstündə yatan, deyə qoymur. Gəl burada deyir ki, mən zaruri məhkəməyə verəcəm. Mənim anama niyə məsmə deyir? Məsmə xanım, məsmə ana deməliydir. Azərbaycan qanunlarında müraciət forması yoxdur. Bizə deyir, ona bir şey olsa, mən sizdən görəcəm. O xanımı bəyi biz özümüz əlavə eləyirik. Deməli, biz də verdik qızının qoltuğuna anasını, dedik gəlin, ananızı götürün və buradan gedin. Çəkilişlə də təqdim eləmişik. Deməli, ananı çölə salırlar, daşın üstündə yatızdırırlar. Çöllərdə qalır 8 ay, xəbər olmur. 15 bir həftə bura gəlir, bir adam zəng eləmir və polisə birə müraciət olunmur ki, mənim anam itibdir. Bir ərzə də yoxdur polisdə həmin tarixdə. Axtarılmır. Üstündən 15 gün, 20 gün, 1 ay burada saxlanılır. Göz üstündə saxlanılır. Yağ içində böyrək kimi saxlanılır. Sonra gəlir, deyir ki, mən məhkəməyə verəcəm. Mənim anama demişsiniz ki, adı ilə müraciət eləmişsiniz. Bizdə kətdə belə şey yoxdur, adına müraciət eləmək olmaz. Aaa, nə gözəl. Ana xanım, ana xanım, məsmə xanım. Yaşarın anası məsmə xanım. Sahib, bunu necə ələ salırsan? Bunu necə ələ salırsan? Götürün, anasını özə ələ salır, çöllərə salmışdır. Yəni biz, istəyirsən desə, deyəcəm, mənim anama niyə xanım deyirsən? Mənim adım məsmədir. Yox, mən belə hiss elədim ki, orada tamam başqa bir gərginliklər var. Artıq başqa psixologiyadır, başqa düşüncələrdir. Özləri bilərlər, o sizin ananız, o da siz. İndən sonra həyatınızı özünüz həll eləyərsiniz, tamam? Xeyirli olsun. Bəli, bəli, bu mövzu bizim üçün bağlandı artıq. İndən sonra o qadın ATV-nin qabağına gəlsə belə, mən onu oradan qəbul eləməyəcəm. Kimsə də məni, yaşlı qadını qəbul etmədilər deyə qınamasın. Çünki sizin bu reaksiyanızı gördüm. Deməli, siz o adamın şərxatasınız siz başdan əvvəl. Deməli, siz o adamın burada ölməyini gözləyirdiniz ki, o adam ölsün və siz gələsiniz ATV-nin qabağına, burada mərəkə qoparasınız ki, hanı məsmə, öldürmüsünüz məsməni? Əslə, bizim əlimizdə başlanğış gündən ta bugünə qədər saniyə bə saniyə o qadın oradan öz istəyi ilə necə çıxıb, necə gəlib, necə müraciət eləyib, necə burada saxlanılıb, necə burada qulluq olunub, necə dəfələrlə sizə müraciət olunub ki, gəlin, harada qalır əlində məktubu, ayağınıza gəlmişik ananızı qəbul eləyin, qapıdan elə həmin günü maşına oturub, başına taxtanı vurub, bura qayıtması, hamısı bizim iradəmizə aid olan söz, sizin ixtiyarınızda olub və sizin istəyinizlə olub bunlar hamısı, bizim yox. Yəni, biz uşaq deyilik ki, elə kimsə başını çırpsın divara gəlsin desin, adam şərrəsin. Hansı dövranda yaşayırıq biz? O babalar öldü əzizim. İndi elə deyil, indi qayda var, qanun var.